Yo, niyə pis eləyirəm? Xanım, çörəyin kiminsə yox, məsuliyyətsizlikdir bu. Yox, xeyr, O bu bej, qiymət bej çıxıb, olub. Təzə qiymət vurulur. Ana, bax bunun gününə bax, başqa. Hansını alarsınız? Yaxşı, bax siz müştərisiniz, hansını Mən alarsınız? sizə bir söz deyim. Mən özüm Rusiya vətəndaşıyam. Yalan deyil. Bura gəlirəm, market. Ha, ha, bunu alarsınız. Gör sən nə deyirəm, ola bilər beji atıb bunun baxımı. O müdür nə deyə bilər ki ona? Tarixi deyəcək Gecə təzədir ha, deyil. qardaş. Xanım da müdür ana gəlsin deyim ona da. Müdür ana alın. Müdür mənə alar, mən müdür təzə girib. Baxım göstərim ki, bu Mən deyəm bir dənə gastronomu çağırın, sizi başa salsın. Çağırın, mən deyim ona da. Mən niyə baş salacağam xanım? Mən Uşaq sizə deyil. deyirəm ki, vakuum atıb da. Birini vakuum atıb bunu yığışdırın da buradan. Niyə saxlayırsınız Hamısı ki? bir dənə satıb da, indi bej olub deyir, bu təzədir hamısı. Bəli, görürəm təzədir. Mən sizinlə razıyam, xanım. Bu atı, bunu vitrində saxlamaq olmaz. Bunu akta görsə, Hə, deyirəm ha, götürün. görsün də niyə mən gəlib tapmalıyam bunu? Deyir Xanım. müdürə deyir, indi başlayıb işimiz.